Ali Məhkəmənin sədri Ramiz Rızayevin sədrliyi ilə məhkəmənin plenum iclası keçirildi. İclası giriş sözü ilə açan Ramiz Rızayev bildirdi ki, ədalət mühakiməsinin səmərəliyinin artırılması, o cümlədən hakimlərin iş yükünün azaldılması və işlərə daha keyfiyyətli baxılması məqsədi ilə Prezident İlham Əliyevin sərəncamı ilə növbəti dəfə hakim ştatlarının sayı artırılıb. Bununla bağlı hakimliyə namizədlərin seçilməsi prosesi aparılıb. Çox mərhələli, şəffaf və beynəlxalq standartlara uyğun seçim prosedurlarında o cümlədən test üsulu ilə habelə yazılı və şifahi imtihanlarda müvəffəqiyyət qazanan 44 nəfər hakimliyə namizəd bir illik tədris kursunu, məhkəmələrdə staj keçməni və digər mərhələləri uğurla başa vurub. Namizədlərin tam əksəriyyəti 70% 30 yaşa qədər olan, o cümlədən xaricdə təhsil almış gənc nəsil hüquqşünaslar təşkil edir. Onların ölkənin müxtəlif hüquq təsisatlarında, məhkəmə, ədliyyə, prokurorluq orqanlarında, vəkillik xidmətində, özəl və digər müəssisələrdə çalışıblar. İlk dəfə olaraq namizədlərin 40%-dən çoxu qadın olması, ölkəmizdə gender bərabərliyi prinsiplərinə əməl edilməsi, qadınların ictimai həyatın müxtəlif sahələrində fəallığının təzahürü olub. Plenumda həmçinin hakimliyə namizədlərin yüksək bilik və peşə vərdişi nümayiş etdirərək hakim vəzifələrinə təyin olunmaq üçün layiq bilinmələri və Prezident İlham Əliyevin 2021-ci il 3 fevral tarixli sərəncamı ilə bir sıra birinci instansiya məhkəmələrinin hakimi vəzifələrinə təyin olunmaları qeyd edildi. İclas zamanı daha sonra isə Respublika məhkəmələrinə yeni təyin olunan 44 nəfərin and içmə mərasimi baş tutdu. Azərbaycan Respublikasının konstitusiyasına və qanunlarına tam uyğun olaraq qərəzsiz, ədalətlə həyata keçirəcəyimə, hakimin müstəqilliyini və ləyaqətini qoruyub saxlayacağıma, yüksək hakim adına hörmət ruhunda davranmağıma and içirəm.